Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var, var. Kim bunu edir? Dövlət məmurları. Sentyabr 2020-ci il tarixdən başlayan 2-ci Qarabağ müharibəsində Azərbaycanın bütün mərd oğulları torpaqlarımızın azad olunması uğrunda səfərbər oldular. Bunun üçün bütün gənclər aidiyyatı üzrə rayon hərbi komissarlıqlarına üst tutaraq döyüşdə iştirak etmək üçün öz adlarını qeydiyyata aldırdılar. Həmin igidlərdən bir neçəsi də Şəkinin Baş Şabalıt kəndindən idi. Onlar qeydiyyata alındıqdan sonra müxtəlif zamanlarda səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Şəki rayon şöbəsindən çağırılaraq könüllü döyüşə yollanıblar. Həmin igidlər Mütəllibov Nicat Cumaoğlu, Gülüysoy Xalis Rəhimoğlu, Abdullayev Qismət Məzahiroğlu, Məmmədli Elmurad Elşadoğlu, Nəsibli Sanar Rafiqoğlu və Hüseynli Surət Nizamioğludur. Bundan əlavə də həqiqi hərbi xidmətdə olan şəxslər vardır ki, onlar hazırda xidmətlərini davam etdirirlər. Lakin onlar da döyüşdə böyük şücaət göstərərək yüksək səviyyədə xidmət göstərirdilər. Bunlar isə Bəkirov Zaur İslamoğlu, Həsənov Qadir İskəndəroğlu, Salmanov Xəyal Sultanoğlu, Həsənov Yaman Camaloğlu, Mütəllibov Tapdıq İsmailoğlu, Şükürlü Ayxan Elnuroğludur. Ali Baş Komandan Cənab İlham Əliyevin rəhbərliyi və İgid Azərbaycan ordusunun gücü sayəsində 27 ildir ki, işğal altında olan torpaqlarımızın alınmasına nail olduq. Torpaqlarımızın azad olunmasından sonra müxtəlif zamanlarda onlar hissə-hissə olmaqla evlərinə buraxılıblar. Baş Şabalıt kəndindən könüllü olaraq döyüşə gedən igidlərimiz də öz evlərinə qayıdıblar. Onu da qeyd edək ki, döyüşdə göstərdikləri şücaətə görə onlar Ali Baş Komandanın sərəncamı ilə təltif medalına layiq görülüblər. Eşq olsun Cənab Ali Baş Komandan Cənab İlham Əliyevə, eşq olsun Azərbaycan ordusuna. Lakin hərbi xidmətini davam etdirən gənclərimiz hazırda xidmətlərini davam etdirirlər. Onlara uğurlar arzulayırıq. İndi isə Baş Şabalıt kəndinin könüllü olaraq döyüşə gedən igidlərini geri dönərkən qayıtdıqları zaman kənd sakinlərinin onları qarşılamaları ilə bağlı video görüntünü siz izləyicilərimizə təqdim edirik. Video çəkiliş qarşısında sevinç həyəcanı ilə Gülüysoy Xalis Rəhimoğlunun və Abdullayev Qismət Məzahiroğlunun atası Rəhim Gülüyev və Məzahir Abdullayev kənd cəmaatının onların sevincinə şərik olmalarına görə təşəkkürünü bildiriblər. Bundan əlavə də torpaqlarımızın azad olunmasına görə ölkə rəhbərinə təşəkkürünü bildirib, şəhidlərimizə rəhmət, qazilərimizə şəfa diləyiblər. Qarabağ Azərbaycandır, Azərbaycan Qarabağdır. 27 sentyabr 2020-ci il tarixdən başlayan 2-ci Qarabağ müharibəsində Azərbaycanın bütün mərd oğulları torpaqlarımızın azad olunması uğrunda səfərbər oldular. Bunun üçün bütün gənclər aidiyyatı üzrə rayon hərbi komissarlıqlarına üst tutaraq döyüşdə iştirak etmək üçün öz adlarını qeydiyyata aldırdılar. Həmin igidlərdən bir neçəsi də Şəkinin Baş Şabalıt kəndindən idi. Onlar qeydiyyata alındıqdan sonra müxtəlif zamanlarda səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Şəki rayon şöbəsindən çağırılaraq könüllü döyüşə yollanıblar. Həmin igidlər Mütəllibov Nicat Cumaoğlu, Gülüysoy Xalis Rəhimoğlu, Abdullayev Qismət Məzahiroğlu, Məmmədli Elmurad Elşadoğlu, Nəsibli Sanar Rafiqoğlu və Hüseynli Surət Nizamioğludur. Bundan əlavə də həqiqi hərbi xidmətdə olan şəxslər vardır ki, onlar hazırda xidmətlərini davam etdirirlər. Lakin onlar da döyüşdə böyük şücaət göstərərək yüksək səviyyədə xidmət göstərdilər. Bunlar isə Bəkirov Zaur İslamoğlu, Həsənov Qadir İskəndəroğlu, Salmanov Xəyal Sultanoğlu, Həsənov Yaman Camaloğlu, Mütəllibov Tapdıq İsmailoğlu, Şükürlü Ayxan Elnuroğludur. Ali Baş Komandan Cənab İlham Əliyevin rəhbərliyi və İgid Azərbaycan ordusunun gücü sayəsində 27 ildir ki, işğal altında olan torpaqlarımızın alınmasına nail olduq. Torpaqlarımızın azad olunmasından sonra müxtəlif zamanlarda onlar hissə-hissə olmaqla evlərinə buraxılıblar. Semalar, kurulsun sular, tek yerde kalmasın.
Onu da qeyd edək ki, döyüşdə göstərdikləri şücaətə görə onlar Ali Baş Komandanın sərəncamı ilə təltif medalına layiq görülüblər. Eşq olsun cənab Ali Baş Komandan, cənab İlham Əliyevə. Eşq olsun Azərbaycan ordusuna. Lakin hərbi xidmətini davam etdirən gənclərimiz hazırda xidmətlərini davam etdirirlər. Onlara uğurlar arzulayırıq. İndi isə Baş Şabalıt kəndinin könüllü olaraq döyüşə gedən igidlərini, geri dönərkən qayıtdıqları zaman kənd sakinlərinin onları qarşılamaları ilə bağlı video görüntünü siz izləyicilərimizə təqdim edirik. Video çəkiliş qarşısında sevinç həyəcanı ilə Gülüysoy Xalis Rəhimoğlunun və Abdullayev Qismət Məzahiroğlunun atası Rəhim Cüriyev və Məzahir Abdullayev kənd cəmaatının onların sevincinə şərik olmalarına görə təşəkkürünü bildiriblər. Bundan əlavə də torpaqlarımızın azad olunmasına görə ölkə rəhbərinə təşəkkürünü bildirib, şəhidlərimizə, rəhmət qazilərimizə şəfa diləyiblər. Qarabağ Azərbaycandır. Azərbaycan Qarabağdır. Allah canınızı sağ eləsin, cəmaatımızın da bizi yad edir. Bizim bu şad günümüzdə iştirak edir. Hər bir əziyyət çəkən uşaqların Allah canını sağ eləsin. Bizim kəndimizin cəmaatindən mən çox razıyam. Allah canlarını sağ eləsin. Qaldı ki, övladlara yenə şükür Allahın böyüklüyünə ki, bu gündə bizim övladlarımız sağ-salamat gəlirdi. Allah şəhidlərimizə cənnət qismət eləsin, ruhları şad olsun. Allah onların atasına bir də səbir diləyir, bir dolan Allah atalarına, onlarına. Çox sağ olun. Sağ olun. Yenəcə, kəndimizin oğulları, çox gözəl insanlarımız var. Düzdür, bəzi bizim böyük ziyalılarımız varsa, olsa da, burada yalnız olmamaqlarına baxmayaraq, Allah onların da canını sağ eləsin. Sizin də Allah canınızı sağ eləsin ki, aşağıma. Siz gəlib bu günləri, hər yerdə bu günləri, bu şərait yaratdığınızda görürsünüz, sizə canını sağ eləsin. Sağ ol, gözünüzü aydınlasın. Gözünüzü aydınlasın. Bəli, mən də onu siz deyən kimi birinci növbədə onu qeyd eləmək istəyirəm ki, Allah şəhidlərimizə, o qurban olduğunu rəhmət eləsin. Allah olan valideynlərinə səbir versin. Bizim qalanlara da Allah can sağlığı. Bir də əsas onu bir dənə kamera hələ fırra qoy görsənsin bu millətin. Bizim də belə can fəşanlarını deyim, humanistlərini deyim. Cəmaatı Allah abad eləsin. Allah prezidentimizə də uzun ömür can sağlığı versin. Sağ ol. Bu günlərimizə şükür. Şükür, sağ olun. Sağ olun. Oldu Paşinyan, yol çekirdin Cebrail'a, reks eliyirdi. Ne oldu be status? Cehenneme gitti status, göre gitti status, görme gör oldu status, yoktu status ve olmayacak. Oğullarından en sonuncusu geldi. Azərbaycan əsgəri. Gəldi, çıxdı.
Var hələ uşaqlarımız var orada, Ayhanımız var. O bir vaxtı bitməyən uşaqlarımız medal da çəkdi. Kəlbəcər uğrunda medal. Kəlbəcər uğrunda medal alıbdı. Medalını da özünü də təbrik edirəm. Gələcəyi daha parlaq olsun. Ölkəmiz bir də müharibə görməsin. Vətənimiz, uşaqlarımız bir də müharibə görməsin. Analar, bacılarımız, qardaşlarımız